Nə mənası var boş-boş efirlərə çıxmağın? Cəmiyat pul qazanacaq mənim danışmağımdan. Yol pulu xərclə, makiyaj pul tök, nəyə ehtiyacmdir? Bir qız xəbər verir ki, bu sözləri jurnalist Ülviyə Alovlu canlı yayımda deyib. Bir normal veriliş var ki, gedim ora çıxım. Qonaqlar hamısı eynidir. Qonaqları ya söymək üçün ya da söymək üçün efirə çağırırlar. Özünə hörmət edənləri efirdə görmürəm. Çıxırlarsa da məsuliyyətdən çıxırlar. Hər də ciddi söhbət olurdu, xoşgadam onları efirə vermirdi. O verlişdə də mən Roza kimiləri, ekspert kimi eyni oturacağamsa, nə edirəm o verlişi? Muğənnini kimdir ki, ekspert olaraq orada otursun, cəmaatan namusdan, qeyrətdən dərs keçsin. Muğənninin işi oxumaqdır. O muğənnini gəlir, oturur, millətə namusdan, qeyrətdən dərs keçilsə, günah onun özündədir. Çünki sənəti yoxdur. Sənəti olsa, ancaq sənətdən danışar. Mən onlarla necə otura bilərəm? O adamların şəxsi həyatın beş barmağım kimi bilirəm.